Abosov Bəbir İmamquluoğlu Füzuli rayonunun məcburi köçkünü. 23 ildir burada yaşayıram. 23 ildir burada yaşayıram. Özüm Qarabağ veteranı, Əfqanistan müharibə veteranı. Hal-hazırda 3 övladımın 3'ü də əskərdə, ikisi gəlib, biri hal-hazırda əskərlikdədir. Əliyev Mehdi. Hal-hazırda ona, bax bu gördüyünüz su arxıdır. Görə bilərsiniz. Hal-hazırda Beyləqan rayonunun məhkəməsi Nəsurullah müəllim gəlib deyir ki, İminli sənin bu çəpərin sökülməlidir, təzədəndən ona su getməlidir. Əliyev Mehdi kimdir? Əliyev Mehdi Çeşmiş İcra Hakimiyyətinin qardaşıdır. İndiki də bələdiyyə sədri Novruzu da onun yeznəsidir. Gəlib qətnamə çıxardıqlar ki, bu çəpər sökülməlidir. Mənim də əlimdə qanunlu sənətim var, evimin sənəti var. Xahiş edirəm. Gəlsin araşdırılsın, görək. Harada görür ki, Beyləqan rayonunun məhkəməsi gəlsin Qaşqının qapısındakı sənin çəpərin sökülməlidir. Mən də xahiş edirəm hökumətimizdən ki, gəlsin bizə bir yer yurt göstərsin, biz köçək gedək. Başqa cür təhrimiz yoxdur. Gedək, mən sübut edeyim ki, hal-hazırda ona 4 dənə at gedir, yolu var. İstədiyi vaxtda soluyur. Bizə mənim təhrim qarşım hörmətli prezidentimizə müraciət edeyim ki, bizi burada müəyyən məmurlar incidir. Xahiş edirəm bizə köməklik eləsin. Əsl tərtibdə bizə qalır ki, özümüzü burada məsələn öldürək. Mümkün deyil. Biri gedir, biri gəlir. Bu işə polis qarışmır. Heç vaxt mən polisin şikayət edirəm. Mən hal-hazırda Beyləqan rayonunda Nəsurullah müəllimlə məhkəmədə şikayətçiyəm ki, o da mənim qətnamə çıxarıb ki, bu çəpərin sökülməlidir. Sən buradan çıxıb getməlisən. Mən bura gələndə burada heç kəs yoxdur. 23 ildir mən buradayam. Xahiş edirəm, mənə köməklik edin. Hanım qurban. Burada Əliyevən olmuşuq. Bir oğlum Cavriyel'de şehit olup, orada bastırılıp. Bir oğlum veterandı. Günde gelirler, bizi koymurlar. Heydar Əliyev verdiği zaten kırsot yer elimizden aldılar. Bağımızı söktüler, çeperimizi söktüler. Bize bir sattılar ağrısına, indi de o biri belediye gelip, o da bize bir zulüm ediyor. Sağ kurban olun, bize bir yol göster. Köçe çıkar, gide bir tarafa. Ölürüm de yüreğim hastadır. Mehriban Hanım'a da xahiş edirəm. Ne bileyim, İlham'dan xahiş edirəm. Hamısından xahiş edirəm, tay ölürük, valla dirəmişik, görəyim saram olub. Bəs belə zülüm olmaz, ağı başına dönüm. Qoymuram, suam əsəbidir, veteranımdır, qılçasına güllə dəyibdir. O qaradız yer sadı alanda bu oradan güllə veribdir, qılçası paralarıbdır. Əliyev Mehdinin arxı budur, su arxıdır. Bu, heç kim suyu kəsmir, heç kim tullantı atmır. O da onun sahəsi, xahiş edirəm çəkin, deyil, o yonca sahəsi onun, o mal onun. Onun nə maddi marağı var ki, gəlib deyir ki, bu çəpər sökülsün, Nəsurullahla birgə. Hal-hazırda yeznəsi Novruzla birlikdə. Qətnamə də bax, əlimdədir. Gedək mənim çəpərimdə baxın, görün mənim çəpərim nə vəziyyətdir, xahiş edirəm. Mənim bu da meyvə bağlığım. Deyir, gəlib o bulduzə verilməlidir, Mehdiyə su getməlidir. Bilmirəm, o hərdə, o Fərari gəlsin, onu bir dənə sənətini göstərsin ki, bu alınan torpaqların birində iştirak edir. Fərari bir adamdır. 8 dənə hal-hazırda ordeni var. Gətir təqdim edə bilərəm. O nə edir? Onun yolu, o onun evi. Xahiş edirəm, bu çaladan ora su çıxar. Bunun fikri odur ki, üz üstəm. Gəlin bəri, qadam, gəlin. Bax, gəlin. Mən 93-cü ildən gəlmişdim, məskunlaşmışam. İndi deyir ki, Nəsurullah deyir ki, bu gördüyünüz meyvə ağaçları bulduzə verilməlidir. Bircə qalmalıdır sənin difarında, 4 difarın ki, oradan çıxanda ancaq sən Mehdiyə baxmalısan. Mehdi də sənin cəb qapında oturmalıdır, çırpaq. Sən ancaq 2 dənə təhri var. Ya ölüm olmalıdır, ya mən köşməliyəm, ya burada özüm öldürməliyəm. İkisinin biri var. Mənim heç kəsdən yox. Əsas mənim bu vəziyyətə gətirən Əliyev Mehdindən Nəsurullah. Mən polisdən heç bir orqana şikayətçi deyiləm. Şikayətçi bircə mənim hörmətli prezidentə, Mehriban xanım odur ki, bizə köməklik eləsin. Nəsurullah kimdir? Beyləqan rayonunun məhkəməsi. Mənim hal-hazırda, gəlin baxın, mənim bu vəziyyətdə yaşayıram. Mənim əgər suyum olsa qapımı sulayaram, deyə gəlmişsiniz, siz özünüz görürsün. Mən bu vəziyyətdə yaşayıram. Başqa mənim çıxacaq yolum yox. Su ənlə gəlir. Hemen deyir gerek buradan gedək hal-hazırda istəyirsinizsə, mən istəmirəm iş gedəsiniz. 4 dənə arxı var. Mən sizə o arxların hamısını bir-bir göstərim. Bilim, ay belə yuxarıda duranlar, sizdən xahiş edirəm, Mehribanla xahiş edirəm. Biz də burada şehit eliblər, Bəbirin 3 dənə saldatı var. İkisi gedib əskərdə, əskərdə də elə biri buradadır, Bakıdadır. Bəs belə zülüm olmaz, veteranımdır, Qaradız Allahımdır.
O gitti orada yaralandı, kışasına gayfet oldu. Onu bir müddet mağlup biz onu pul verip düzeltmedik ki bu veterandı biz. Bir oğlum Cabriyel'de 31 yaşında şehit oldu. Orada defin elediler. Bəs belə zulüm olmaz axı. Sana kurban olum. Axı orada su gelmir axı. Değil buradan öğrenmedi gene buradan su gelir. Su da eğenden gelir. Gelse ben buramı soğarırım. Ağacını koymarım kuruya. Gene düşen meytinin kabağına. Gele burada bize gösteriş verecek. Buranı sökün, buranı dağıtın. Bəs belə olmaz axı. Axı belə olmaz. Hara köçek gedek. Axı olmur. Gedek köçek bize bir maaşın versinler. Bir lafet versinler, yığar bir şey almayacak, şefemize çıkıp gidek durak o değil o. Yolun kırağında köçek İran'a, onun aracımız ona kalır. Başarabilmirik, sana kurban ol. Ne bileyim, Beylakan zaten nerede o məhkəməsi yok, Nəsirə deyir o. Nəsirov. Onlar iştihad edir, nerede pula işləyirlər. Benim de pulum yoktu. Benim de böyle kömeğim yoktu. Kömeği olmayan öldürürler. Gelsinler öldürsünler bizi burada bassınlar. Bəs benim oğlum veterandı. Qarabağ 50'di. Afganistan zat 50'di. Xeyr. Burada su əlinlə gəlir. Hal-hazırda bax 5 dənə at gəlir. Oradan atları var. İminlə deyir ki bu bağ sökülmə. Bəbirin bağı, mən bağım sökülsün ya deyir bir kök getdə sən başqa çıxış olmuyor. Gəlin bəri qadam, bax o kaçakanı sizə göstərim. Bostanımı mən duzlu suyla suluyuram. Hənki evdən 3 dənə oğlan gedir əskərə. Hənki oğlumun 3 oğlu əskərə. Günün bu vaxtında evimin böyrünə 3-4 kanal su gedir. Mən duzlu suyla, şor suyla bostanımı suluyuram. Orada 3-4 tür pomidor əmişəm. Gəl çəkə bilərsin, xahiş edib. Deyir onu bir bulduza, gelip deyir bazardan alıp yiyərsin. Başka cür çıxacağımız yoxdur. Xahiş edib hökumətimizdən. Dövlətimizin prezidenti deyir ki, məmurlara cəmaatı incitmeyin, xalqı üstümüzə qaldırmayın. Demirlər ki, cəmaatı burada ayaqlayın öldürün. Cabriyel zaten bütün Azerbaycan'dan bala kırak eləməsin. Allah canın sağ eləsin. O olmasa bizi burada bala köçürdürlər, bizi burada şehit eləyərlər. Bala başına dön demirik, heç kəsə demirik. Dərdimizi demirik. Bala onlar topadı, qohumdu, qəvlədi, arxadılar. Amma bizim arxamız o Allah'ta yerde de ilhamdı. Bir de Mehriban Əliyev. Bak o Allah'a firrənlikdir. Göydə Allah'a yerde onlara firrənlik. Nəyənirlər eləsinə nəfəs alaq, ürəyəm ağrıya düşüb. Heydər Əliyev verdiği 40 sot yeri. Qabaqçı zat nədir? Bələdiyyə aldı əlimizdən satdı. Şəfərimizi söktü. Yoncamızı tələf elədi. Ondan ağaçları çıxartdı zaten hemen meytiyə. Yeri verdi meytiyə. Qalan da orada satdı. İndi de buranın başına dönüm. İndi de gelip bizi buradan köçürdülər. Belə zulüm olmaz. Sana kurban olun bir derdimize çarakır. Əskerdə, hənkəvdən 3 bala gedir əskerliyə.